Yeni bir mənzilimiz satışa çıxdı. Xırdalan şəhərində Masazır dairəsində 11 saylı məktəbə yaxın bir ərazidə, Heydər Parkına da yaxın əziz dostlar. Burada ümumi sanuzeli yerləşir. Bütün aksesuarlarla təchiz olunub, kupçalıdır. Ümumi sahəsi 54 kvadrat təşkil edir. Əsas giriş hissəsindən çəkişə başlayaq. Belə bir dəhlizi. Keramika metlaq olan hissələr isti döşəmədir. Qanuni iki otaqlıdır. Burada mətbəxi kupçalıdır. Kupça əldədir. 95 min manat start qiymət təyin olunub. Heydər Parkına da yaxındır əziz dostlar. Burada qonaq otağı, qonaq otağından eyvana çıxış var. Alıb rahatlıqla 400-450 manata kirayə verə bilərsiniz. Eyvana çıxış hissəsi geniş ölçüdə eyvanı var. Mənzilin başı binanın qarşısındadır. Gün düşən evdə əziz izləyicilər. Evin isitmə sistemi kombidir, bütün xətlər çəkilib. Əla yerdədir əziz izləyicilər. 95 min manat start qiymət təyin olunub. Real müştəriyə endirim nəzərdə tutulub. Bu günlük bu qədər.